Salam dəyərli izləyicilərim. Bu gün sizə Balaxanının mərkəzində yəni tarixi abidəmiz olan qum hamamı. Bax, həmin gedib ki, Balaxanının tarqovusu olan yerdə, təmir olunan yerdə əzizlərim. Bilirsiniz də, bura hökumətimiz tərəfindən sağ olsunlar çox yaxşı yəni təmirə pul qoyulub, həqiqətən də Balaxanının tanınması halda da çox gözəl olub. Ümumi əziz izləyicilərim, 10 sot torpağın içində yerləşən bu yerdə torpağın qiyməti 7-8 min manatdır. 10 sot torpağın içində yerləşən ümumi 3 otaq, yəni biri həyətdə də bir dənə otaq var. Amma onu yəni obyekt kimi o çox yaxşıdır. Yəni elə obyekt kimi də nəzər tutub tikilməyə. Bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 75 min manatdır. Həyəti də çox gözəl, həyətdə də lap belə 2-3 ev tikmək olar. Çox gözəl qiymətdə əzizlərim. Real alıcı üçün qiymətdə yenə evi əsas tərəfindən razılaşma olacaq. Hər kim alsa Allah dönə-dönə xeyrini versin. Buyurun əzizlərim, evimizin həyəti ilə tanış olun. Əzizlərim, həyətdə qeyd etdiyim kimi bir dənə ayrıca otaq var ki, burada məsələn qaraş kimi yəni tikilibdir, yarım çıx qalıb. Yəni kim istəsə bağlaya bilər. Bax, burada da əziz izləyicilərim. Bax, belə 30 kvadrata yaxın, bax, belə bir obyekti var. Yəni, xodu çölədir, rahat obyekt yeridir. Bax, bu da evimizin qəşəng həyəti. Həyətdə bar verən meyvə ağacları, yaxşılığı. Çox qəşəng evdə əzizlərim. 10 sot torpaq. Əzizlərim, gördüyünüz kimi həyət belə qəşəng kölgəlik. Çox gözəl evdə əzizlərim. Yerləncəkdə lap əla. Gönlüm la ilahi ilahi diləm kebobə. Gönlüm la ilahi ilahi diləm kebobə. Nəsibə xanım oxuyur əzizlərim.